videomuz yarıda qaldı, video izahımız yarıda qaldı. Çalışma 27-ni tam izah etmişdik. 28-i izah edərkən elektrik kəsintisi oldu və videomuz yarıda qaldı. Ona görə sizdən çox-çox üzr istəyirəm. Davam edirik. Görək 28-i bir daha oxuyaq və yenidən aşter istəməyə. 28-də yazır ki, alıcı 30 günün bir hissəsini 80 qəpikdən, qalanını 70 qəpikdən alaraq 23 manat pul ödədi. O 80 qəpikdən aldığı gülləri 1 manata, 70 qəpikdən aldığı gülləri 85 qəpiyə satsa, nə qədər qazanç əldə edər? İlkincə bilməliyik ki, 30 günün neçəsini 80 qəpikdən almışdı və həmin o gülləri 1 manatdan satıb Və neçəsini 70 qəpikdən almışdı ki, neçə dənə 70 qəpikdən gül ə, al alıb ki, və bunu da neçədən satıb 85 qəpikdən satıb. Bunu tapmaq üçün ə, ilk öncə ə, dediyimiz kimi bilməliyik neçə gül 80 qəpikdən alıb? 80 qəpikdən alınan güllərin sayını bilmirik. Deyək ki, x gülü 80 qəpikdən alıblar və 70 qəpikdən alınan güllərin sayı da ə, y olsun və cəmi e, alınmış güllər 30dusa, o zaman x + y bərabər olacaq 30-a. Bu güllərin sayı idi. X gül e, 80 qəpikdən alınıbsa, 80 qəpiyi onluq e, kəsrə çevirə bilərik, manatla ifadə ediriksə 0,8 manat eləyəcəy, demə 0,8x pul vermiş olacaq aldığı güllərə. + 0.7 qəpikdən manatdan daha dorsu aldığı güllərə də s güllərin dəyəri də oldu 0.7 y və cəmi hər iki gülün dəyəri neçə manatdır 23 manatdır bizə yazırıq 23 manat. Tənliyimiz hazırdır. Bizdən hər hansı birini tapmaq lazımdır ki 30 güllüdür. Yəni ki x-i tapsaq bilər ki y qalanı y olacaq da. Ona görə də deyək ki, biz y-ni aradan çıxartmaq istəsək, yuxarıdakı tənliyin hər bir həddini 0.7-yə vurmalıyıq. Aşağıdakı tənlikdə 0.y 0.7-dirsə, biz yuxarıdakı tənlikdən 0y-ni 0.7 etmək üçün digərlərini 0.7-yə vurarıq. 0.7x, 0.7y və 30 0.7-yə vururuqsa, 3i 7-yə vuraraq 21. Yəni ki, nə olacaq? 21 olacaq. Onluq kəsrlərin vurulması, çıxılması, e, toplanması haqqında da ayrıca video izahım var və bu video izaha baxsanız daha ətraflı öyrənə bilərsiniz. Əgər ki, kimlər üçün isə qaranlıq e, qaranlıq qalırsa, yəni oradan e, daha ətraflı öyrənə bilər. Alt-alta çıxılacaq. Böyükdən ikisi çıxılır. E, 0.8-dən 0.7 çıxsa 0.1x qalacaq. Y-lər getdi. E, 23-dən də 20-ni çıxır, nə isə qalır 2. 0.1x2-dirsə onda x də bərabər olacaq 2-ni bölərək 0.1-ə, bu da eləcək e, 20. Deməli e, x gül almışdı 80 qəpi də, bu da 20 gül eləyir. Qalanı da nə qədər olacaq? 30-dan 20 çıxdıq, 10-la gül də 70 qəpi dən alıb. İ 20 qəpikdən aldığı 20 dənə 80 qəpikdən aldığı gül vardı ki, bunu neçiyə satdı? 1 manata satdı. Nə qədər 1 manatımız 100 qəpi idi. 100 qəpikdən 80 çıxırıq, hər güldən əldə etdiyi qazanc oldu 20 qəpi. 20 dənə 20 qəpiklik 20-ni vuraq 20-yə, bu da bərabərdir 400 qəpi edir ki, bunu da manata çevirəndə, yəni qəp yazaq burada bir, bu da bərabərdir 4 manat. Digər tərəfdən də 10 dənə nə nə idi? Onunla 70 qəpi idi, -70-i yox, 70 bağışlayın. Yəziram mən. 10 nərə 70 qəpi idi, birini necədən satdı? Deməli, 85 qəpiyə satdı. Birindən əldə etdiyi qazanc 85 - 70 olacaq ki, bu da bərabərdir 150 qəpi elir və bərabərdir 1 manat ə 50 qəpi 1 manat 4 manat o da 1 manat 50 qəpik cəmi elədik 5 manat 50 qəp 5 manat 50 qəpik deməcə cavabımız 5 manat 50 qəpik olacaq satıcı cüllərdən nə qədər qazanc əldə edəcək? 5 manat 50 qəpik qazanc əldə edəcək ki, bu da B variantında verilmişdir. Bu qədər düşə aşağı. Aşağı deyəndə bunu siləydim görə hara qədər silinir ki, ən azından yeni cavabımız B idi qalsın. 29-a görə nə yazır? 29-a yazır. Qardaş bacıya 8 manat verərsə hər ikisinin pulu bərabər olar. Bacı qardaşı ona manat verərsə onun pulu qardaşının pulundan 3 dəfə az olar. 2 uşağın birlikdə neçə manat pulu var? Demək bacı bir də qardaş dir bacı, qardaş bacı 8 manat versə hər ikisinin pulu bərabər olar. Bərabər olacaqdı, amma 8 manat versə idi bacısına versə idi. O zaman əslində qardaşın pulu e, yəni ki hər ikisinin pulu x olur. 8 manat verəndən sonra deməli qardaşın pulu əslində 8 manat çoxdur x-dən. Bacının pulu da x-dən 8 manat azdır. Bu əsl e, puludur. Və deyir ki, bacı qardaşa 10 manat versə, o zaman Belə deyək də, bacı qardaşı 10 manat verəsə, bacının x - 8 manat pulu vardı. Bir də 10 manat da çıxdı oldu x - 18. O zaman qardaşın nə qədər pul olacaq? x + 8 manat pulu vardı ki, 10 manat da verdilər oldu x + 18. Və bacının pulu, yəni yuxarıdakı bu bacının pulu qardaşın pulundan 3 dəfə azdır. Yəni ki, biz bacının pulunu x - 18-i vursaq 3-ə, yəni 3 dəfə artırsaq, bərabər olacaq qardaşın pulu x+18-ə. X-i 3-ə vurarıq, yəcək 3x - 54 = x+18. O zaman 3x-nə x-i çıxarcaq 2x = 72. X də bərabər olacaq 36-ya bizdən nə soruşur? Bizdən soruşur ki, iki uşağın birlikdə bacının nə qədər pulu var? 36-dan 8 manat alır, 28. Qardaşın nə qədər pulu var? 8 manat çoxdur, bu da eləyəcək 44. İkisi birlikdə 72 manat pulu var da. Yəni ki, onsuz da 2x-i tapanda 72 eləyir. Deməli, iki uşağın birlikdə 72 manat pulu var. Bu qədər. Keçirik növbə çalışmaya, silək bunu buraya qədər silindi. Keçdik digər çalışma 30 30 də nə yazır. Yazır ki, 3 avtobusun 80 səhrinişi var. 1-ci avtobusdan 4 səhrinişi, 2-ci avtobusdan 6 səhrinişi, 3-cü avtobusdakı 3-cü e, avtobusdakı səhrinişin 1/3-i düşdükdən sonra bütün avtobusdakı səhrinişlərin sayı bərabər oldu. Əvvəlcə 3-cü avtobusun nə qədər səhrinişi vardı? Bu 1-ci avtobus bu ikinci bu da üçüncü axırda hamısı bərabər olur deməli nədir x hamısında x var əslində üçüncüdən başlayıb və ya birinci dən başla birinci avtobusdan 4 səhrin işin düşüb düşəndən sonra x qalıb deməli əvvəlcə x + 4 idi ikinci avtobusdan 6 səhrin işin düşüb deməli əvvəlcə x + 6 idi üçüncü səhrin işindən isə ə 3-cü səhnişin 3-cü avtobusdakı səhnişlənin 1/3-i düşdükdən sonra bütün avtobus 1/3-i düşdükdən sonra 2/3-i qalıbdı, deməli. 2/3-i qalıbsa belə deyək də, de, onda bunun 1 2/3-i qalıbsa, yəni ki 2 dənə 3x-dir, cəmi 3x-dirsə bir az belə bu olacaq 2x qalıb da burada 3x idisə bir dənəsi x düşdü qaldı 2x alacaq 2x onda bunlar da 2x olub da bunlarda 2x eləyək oldu nə 2x yoxsa burada 3 də 2-ni qoyaq məsələn əgər ki e, kəsrlə yazırıqsa elə qalacaq 3 də 2x qalacaq da yəni yenə də eyni cavab olacaq sadəcə kəsr olmasın deyə biz nə edək 2x qalmış qalanları 2x götürdük e, amma Əvvəlzə nə qayda olub? Əvvəlcə olub e, 2x olmayıb, olub 3x olub. Olub nə qayda? 3x olub. Əvvəlcə 3x olub. Bunu da e, sonrakını biz gələcək bir yerdə yazmayaq də, çünki qalma qarışıqlıq oldu. Bunu bir dənə silək. Əvvəlcəni yazaq. 1, ikinci sütun çaşdırıcı olmasın deyə yazıram. E, əvvəlcə bu oldu əvvəlcə bir dənə xətt çək. Əvvəlcə yox, təhaz sonra əvvəldən sonra yazarıq. Ə, sonra yazarıq. Yəni bunu əvvəlcəni ə, burada yazarıq. Burda olsun əvvəlcə. Sonra nə? Axırda nə idi? Axırda qaldıqları x idi. Hamısı x deyəndə daha doğrusu 2x götürdük. 2x, 2x. Burada 2x qalsın. Əvvəlcə nə qədə idi? 2x. Birinci avtobusda 2x + 4 idi. Digərində 2x + 6 idi. Ve sonrasında da 3x olup yani çünkü üçte biri e düşürse 2 x'i kalıp o bir dene x'i de kaytardık oldu ne 3x. Ve tamir nesin sen şimdi sen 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 Biz bize yazarak 2x plus 4 üstte gel 2x plus 6 üstte gel 3x beraber de sen. Biz 3-cü avtobusu tapmalıyıq. Bax bu, bu 3x nəyə bərabərdir? Onu tapmalıyıq. X-ləri toplayırıq, eləyir 2x 7x eləyir də 7x bərabərdir. Deməli 80-dan 4 çıxırıq, 6 çıxırıq 70-ə. Onda x də bərabər olacaq 10-a. X 10dusa 1-ci avtobusda 3x adam vardı əvvəlcə. Bu necə edəcək? 30 variantlara baxırıq, D variantda cavab verilmişdir. Beləcə işi qaranlıq qalmadı. Əgər ki digərlərini də sorsaydılar, bu 26 olardı, bu da 24 olardı ki, bunları da cəmləsək, nəticə eləyəcək 80 eləyəcək. Bu qədər, keçirik növbəti çalışmaya. Bir dənə bunu siləy. Bu qədər sərinli. Növbəti çalışma 31. 31-də nə yazır? 31-də yazır ki, A mənətəqəsindən saat 9-da 9:00-da velosipedçi B məntəqəsindən saat 10:00-da ona qarşı başqa velosipedçi çıxırdı. Çıxdı. çıxdı. Ee, burada yəqin ki heç bir şey yoxdur. Saat 12:00-da yolun ortasında görüşlər. Velosipedçilərin sürəti, e, sürətlər fərqi 5 km/saat olarsa, daha sürətli velosipedçi AB yolunun neçə saatda gedəcək? Bir də AB yolunu çəkək. Bu oldu A yolu. A, A nöqtəsi bu da oldu B. Yolun uzunluğu AB yolu olacaq da. Bu da onun tam ortası. Məsələn, fərz edək ki, bu tam ortadadır. O hərfi orta yazaq və ortasıdır. Sürəti az olan biri 9-da, do hər ikisi 12-də nə olub? 12:00-da görüşüblər. Bu deməkdir ki, 9-da çıxan, təki A mənziləsindən 9:00-da çıxıbsa, neçə saat yolda olub? 12-dən 9:00-a 3 saat yolda olub. Deməli, bu nə olub? 3 saat yolda olub. Digəri də 10-da çıxıbsa, bu da 2 saat yolda olub. Sürətlər fərqi nəyə bərabərdir? Sürətlər fərqi 5 kilometr/saatdır. Deməli, e, hansı, əgər ki, hansının ki sürəti azdır, o daha çox zaman. Yəni ki, e, sürətlə zaman əks e, Ə, tərs müntəzəm olduqlarına görə nə olacaq? Sürəti az olan daha çox yolda olacaq. Deməli, hansı daha çox yolda olubsa onun sürəti azdır. Və 3 saat yolda olan sürətin x götürürüksə nə olacaq? Getdiyi yol olacaq 3x. Digərində nə olacaq? x + 5 km/saat artıq da axı. x + 5-dir sürəti. Getdiyi yolda nə olacaq? 2 * (x + 5). Və yolun ortasında görüşə bilərsə bu o demək ki, hər ikisi bərabər ə, ə, ə məsafədə yol gediblər. Onda 3x, yəni birincinin getdiyi yol bərabərdir ikincinin getdiyi 2 iki * x + 5-ə. Bu da bərabərdir 3x. Mən buradan yazıram da 3x = 2x + 10 elətdə. 3x-dən 2x-i çıxırıq, x də bərabər olacaq 10-a. x = 10-dusa bizdən də nə soruşur? Daha sürətli velosipedçi AB yolunu neçə saatda gedəcək? Daha sürətli. Daha sürətli hansıdır? Əlbəttə ki, B-dən çıxan, yəni B mantiqəsindən çıxan bax bu avtomobilin. Bunun da sürəti nədir? X + 10. X-in yerinə 10-u qoysaq eləcəyik nə? 15. AB yolunun nə qədəridir? AB yolu isə bax bunun A-dan çıxanınla B-dən çıxanın getdiyi yol qədər, yəni ki, bərabərlərin sağınınla solunun cəmi qədər. 3x nə qədədirsə, e, məsələn 3x e, yolun yarısısa, tam 3x vurusun 2 bərabərdir 6x olacaq. 6x də bərabərdir nəyə? Onu yerinə qoyuruq, eləcə 60. Deməli yolun uzunluğu 60 kilometrdir və sürəti çox olan sürətdə 15 idi. Nəyəyərik? 60-ı bölərik 15-ə, gedilən yol bölünsün sürət bərabərdir zaman da 4. Deməli 4 saatda gedəcək. Variantlara baxırıq. A variantında verilmişdir. Deməli, ə, sürəti çox olan B-dən çıxan AB yolunu, yəni fərqi yoxdur, BA yolunu neçə saatda gedəcək? 4 saatda gedəcək ki, bu da variantlarda verilmiş oldu. Buna görə silinir. Buraya qədər silinə deyib yoxdur. Düşürük növbəti çalışma. 32 34-ə yazır. Yazır ki, 124 litr südü 5 və 8 litrlik bankalara doldurdurmuşlar. Cəmi 20 belə banka olarsa, 5 litrlik bankaların sayını tapın. Neçə litrlik bankalar var? 5 litrlik, bir də 8 litrlik var. Neçədən 5 litrlikdir? Bilmirik də. Bilmirisə x-dir. Neçədən 8 litrlikdir? Onu da bilmirik. O da olsun y. Cəmi neçə dənə banka var? 20 dənə banka var. Onda x ilə y-nin cəmi bərabər olacaq neçə 20-yə. Və ə, x dənə beşlikdiriksə tutduğu ə, südün çəki tutumu da olacaq 5x. Digərdə olacaq nə? 8y. Bunların da cəmi nə qədər süddür? 124 litr. 124 litr. Bizdən 5 litrliklər soruşdu. Deməli biz x-i tapmalıyıq. X-i tapmalıyıqsa, birinci tənliyin hər bir həddini 8-ə vurmalıyıq, y-ləri bərabərləşdirməliyik. Ocaq 8x, 8y, ocaq 160. 8x-dən 5x-i çıxar, qalacaq 3x bərabər olacaq y-lər getdi. 160-dan 124 çıxılsa 36 qalacaq da. 3x 36-nə səs onda x də bərabər olacaq 12. 12. Deməli neçə dənə 5 litrlik banka var? 12 dənə 5 litrlik banka var ki, variantlara baxırıq, bu da B variantında göstərilmişdir. Bu qədər, keçirik növbəti çalışmaya. 33 33 də nə yazır? Yazır ki, 5 manatlıq və 20 manatlıqlıqlardan ibarət 100 ədəd pul 650 manat edirsə, bu pulun neçəsi 5 manatlıqdır? Neçəsi 5 manatlıqdır? Bilmirik. Onda olsun x. Neçəsi 20 manatlıqdır? Bunu da bilmirik. Bu da olsun y. E, x ilə y-nin cəmi, yəni ki, bütün pulların sayı nəyə bərabərdir? Neçə dənə belə pul var? 100 ədəd. Demə bərabərdir 100-ə. X-də 5 manatlıqdırsa dəyəri olacaq 5x. Y-də isə 20 manatlıqdırsa dəyəri olacaq 20y. Bu da bərabərdir 100. 100 yox, he, nəyi 650. Bağışlayın. 650. İndi e, fərqi yoxdur. Biz 20-yə vursaq biraz e, çox getmiş olarıq irəli. Biz gəl e, y2 tapaq, sonra da x-i tapa bilərik də, nə çətin bir şey yoxdur. Olacaq 5x, 5y, bu da olacaq 500. Daha sadə olsun deyə elə y2 tapandan sonra onsuz da cəmi 100 ədəddir. 100-dən y-lərin sayı çıxsa x-lərin sayı tapılacaq da. B x-lər getdi, y-lər qaldı. 20-dən olacaq 15 y qalacaq ki, bu da bərabərdir 150. Elə deyilmi? 650-dən 500 çıxarıq 150 qalacaq. 15y e, 150-dir. Sonda y nəyə bərabərdir? Bir dəqiqə. Üzrə, sayın zəng gəldi. Deməli 15y 150-dir. Sonda y nəyə bərabərdir? y də bərabərdir 10 olacaq. y 10-dur. E, deməli y 10-dusa cəmi 100 idi. y-nə x-in e, cəmi 100-düsə deməli x nəyə bərabərdir? 90. -da. X də 90 olarsa, cavabımız da 90 olacaq. Bu da D variantında verilmişdir. Bu qədər. Keçirik növbəti çalışmaya. Görək ki, növbəti çalışmada nə yazılıb. Növbəti çalışma 34. 34-də nə yazır? Yazır ki, çəməndəki toyuqların sayı qazların sayından 2 dəfə çox. Qazların qazlar isə atlardan 3 dəfə çoxdur. Çəməndə cəmi 88 ayaq gəzərsə Toyuqların sayı atların sayından nə qədər çoxdur? Gə belə eləyək, özümüz üçün qeyd eləyək. Söhbətdən gedir. Toyuqlar var, T hərfi yazdıq. Qazlar var, Q hərfi yazdıq. Bir də nə var? Atlar var. Bax diqqətlə fikir verək. Əvvəlcə e, məsələdə aydır ki, hansı hansından çoxdur. Bax qaz toyuqlar qazların sayından 2 dəfə çoxdur. Deməli məlumdur ki, e, toyuqlar nədir? Çoxdur qazlardan. Daha sonra baxırıq, qazlar isə atlardan 3 dəfə çoxdur. Deməli ən azı atdır. Atı götürək x. Qazlar bunlardan nə qədər çoxdur? 3 dəfə çoxdur, olacaq 3x. Soru da deyir ki, toyuqlar qazların sayının 2 dəfə çoxdur. Deməli 3x-dir, 3x-dən 2 dəfə çox olacaq 6x. Bu da oldu toyuqlar. Və bunların cəmi ayaqlarının sayı 88-dir. Toyuğun neçə ayağı olur? Toyuğun 2 ayağı olur. Deməli 6x-i vurarıq 2-yə olacaq toyuqların ayaqlarının sayı. Digər tərəfdən qazların neçədən ayağı olur? 3 dənə 3x qaz var. Hər qazın da 2 ayağı varsa, deməli qazların ayaqlarının sayı olacaq 3x vurusun 2. Gəldik çıxdıq ki, hansı at? Atlar neçədən at var? x at var, x at var. Hər atın da 4 ayağı var. Bunu da vuraraq 4 eləcə 4x. Və cəmi ayaqların sayı da məlumdur nə qədədir? 88. 6x-i vurduq 2-yə belədir 12x. üstəgəl 3x-i vurduq 2-yə bu belədir 6x. üstəgəl 4x bu da bərabərdir 88. Ümumixtə nəcis x var burda. 22x 22x = 88. Onda x nəyə bərabər olacaq? x = 4. -də. Atların sayı nə qədər oldu? 4. Toyuqların sayı atların sayından nə? Toyuqların sayı da, toy da 6x-dir. Qalan hispiçilərin bu deyicə 24. Neçə dənə çoxdu? 24 - 4 = 20 ədəd 20 baş çoxdu. Deməli bu da D variantında